Seri 1991-ci ildə dağılır. Lakin dağılmamışdan öncə seri kifayət qədər pislik törətməyə imkan tapır. Stalinin rəhbərliyi ilə hökumət bəzən qəddar, inanılmaz dərəcədə amansız qərarlar verir. Əlbəttə, seri bu qərarları mahircəsinə gizlədirdi. Ancaq bugün serinin bərk-bərk gizlətdiyi bir çox sirlərin üstü açılıb və açılmaqda davam edir. Həmin sirlərdən bir neçəsini təqdim edirik. Beləliklə, serinin ən məntiqsiz sirlərindən biri aya uçuş siqnallarını cəmiyyətdən gizlətmək cəhdi idi. Sovet İttifaqı kosmosun tədqiqatı ilə bağlı bütün məsələləri ABŞ-a qabaqlayırdı. Orbitdə ilk peyk, açıq kosmosda ilk heyvan, ilk insan. Lakin ABŞ prezidenti Kennedy xalqa müraciətində aya ilk kəs Amerikalıların uçacağını qeyd edirdi. Maraqlısı burasındadır ki, seri bu çıxışa heç bir reaksiya vermir. Sovet İttifaqı ayla bağlı bütün uğurlu-uğursuz təcrübələri gizli saxlamaqda israrlı idi. Növbəti sir daha faciəlidir. Ölkədə hökm sürən aclıq. Dövlətin imicini qorumaq üçün Stalin özünə məxsus addımlar atır. Belə ki, Sovet vətəndaşlarının aclıqdan öldüyü bir zamanda Sovet lideri mağazaların ağzına qədər ərzaqla doldurulması tapşırığını verir. Küçələrə isə az insanların əvəzinə Komünist Partiyasının üzvləri buraxılırdı və işçi şayət mağazaya yad insan yaxınlaşdısa, onu ilə həmin an həbs edirdilər. Bütün bu tədbirlər ölkəyə xarici qonaqlar, səfirlər, siyasətçilər təşrif buyurduqda görülürdü. Beləcə, seri hakimiyyəti burada azalan olması barədə gezən şayələr yalan olmasını sübut etmək istəyirdi. Bu istəklərinə də nail olurdular. Beləliklə, səfirlər gəlirdi, tox işçiləri və ağzına qədər dolmuş mağazaları görür və vətənlərinə qayıtdıqda, hökumətlərinə seridə azalan olması barədə gedən şayələrin həqiqətə uyğun olmadığını bildirirdilər. Siz düşünürsünüz ki, Çernobıl qəzası keçmiş seridə baş vermiş ən dəhşətli qəzadır, ancaq yox. Ondan çox-çox əvvəl, daha dəqiq desək, 1957-ci ildə daha böyük qəza baş verir. Kışdım qəzası zamanı 11 min insan evini itirir. 270 min insan radiasiyanın təsirinə məruz qalır. İlk dəfə bu faciə barədə 1960-cı illərdə xatırlayırlar. Bu nəticələri barədə təfərrüatlar isə artıq 20-ci əsrin əvvəllərində asılmağa başlayır. Kosmonavtın dəhşətli ölümü Stalin rejiminin növbəti sirlərindən biridir. Valentin Bondarenko 1961-ci ildə təcrübə zamanı həlak olur. İş burasındadır ki, üzünü etil spirti ilə islanmış sarfet əsildikdən sonra kosmonavt ehtiyatsız davranır və onu çay dəmlədiyi piltənin üstünə qoyur. 100% oksigenlə doldurulmuş kamerada kosmonavt bir an içində kibrit kimi alışır. Niyə təcrübəni izləyənlər kameranı dərhal açmırlar? Niyə yalnız 3 dəqiqədən sonra bunu edirlər? Məlum deyil. Ancaq bu 3 dəqiqədə kosmonavt 3-cü dərəcəli yarıq xəsarət alır. Kosmonavt 16 saatdan sonra vəfat edir. Onun son sözləri belə olur. Aman tanrım, necə də dözülməz ağrıdır. Bu ağrının getməsi üçün bir şey edin. Onun adını bir dənə də olsun nekroloqda qeyd etmirlər. Yeri gəlmişkən, Valentin Bondarenko serinin yaddaşdan sildiyi yeganə kosmonavt olmur. Serinin dəhşətli əməliyyatlarından biri də 1948-ci ildə Aral dənizinin adalarından birində Sovet alimlərin bioloji silahla bağlı həyata keçirdikləri təcrübə olur. Bununla yanaşı, alimlər bir çox öldürücü xəstəlikləri düşmənə keçirmək üçün açıq havada bir sıra sxemlər hazırlayırlar. Beləliklə, bu təcrübələr zamanı 10 nəfər xəstəliyə tutulur, 3 nəfər həlak olur. Yüzlərlə insan xəstəxanaya yerləşdirilir. Həmçinin 2 həftə ərzində 50 min insana çiçək xəstəliyinə qarşı peyvət vurulur. Bu hadisə haqqında yalnız 2002-ci ildə məlum olur. Bundan öncə bu təcrübə haqqında kiçik də olsa, heç bir yerdə informasiya verilmir. Demək olar ki, seri öz serini yaxşı saxlamağı bacarırdı.